2016-cı il 2-4 aprel zəfəri Azərbaycan hərb tarixinin şanlı səhifələrinə yazıldı. Aprel zəfərindən sonra özümüzü daha güclü, dövlətimizi, ordumuzu, Ali Baş Komandanımızı daha qüdrətli hiss etdik. İşğalçı ordunun dırnaqarası məğlub edilməzlik sindromu bir dəfəlik sındı. Azərbaycan Ermənistanın işğalçılıq siyasəti ilə heç vaxt barışmayacaq. Biz öz ərazi bütövlüyümüzü bərpa etməliyik və edəcəyik. Bu bizim əzəli torpağımızdır, tarixi torpağımızdır və biz bütün bugün hələ də işğal altında olan torpaqlara qayıdacağıq. Dağ başında qartal var! Dağ başında qartal var! Ateş dəstək, ateş! İl sentyabr ayının 27-sində başlayan və 44 gün davam edən vətən müharibəsində hərbçilərimiz hər kəsə göstərdilər ki, Azərbaycan Silahlı Qüvvələri bütün təhdidlərə qarşı effektiv mübarizə aparmağa və qələbə qazanmağa qadirdir. Ordunun gücü heç də şəxsiyyət üzvünün sayından asılı deyil. Azərbaycan ordusu peşəkar dünya orduları sırasında özünə məxsus yer tutubsa, bu həm də o deməkdir ki, Azərbaycan döyüşə-döyüşə, savaş təcrübəsini artıra-artıra buna nail olub. Ordu quruculuğunda əsas məsələlərdən biri peşəkar kadr potensialının yetişdirilməsidir. Azərbaycan ordusunun kadr potensialı 44 günlük vətən müharibəsində özünü yetərincə göstərdi. Bugün silahlı qüvvələrimizin demək olar ki, bütün hərbi hissələrində müharibədə iştirak etmiş peşəkar hərbçilər xidmət edir. Onların təcrübəsindən yararlanmaq xidmətə yeni başlayan gənc əsgərlər üçün çox önəmlidir. Bəli, sevgilərin ən ulusu torpaq, vətən sevgisidir. Bu sevgi heç nə ilə müqayisə oluna bilməz. 2020-ci il sentyabr ayının 27-sində başlayan vətən müharibəsini 44 gün ordumuzun qələbəsi ilə başa çatdıran da elə bu sevgidir. İndi işğaldan azad olunan şəhər və kəndlərimizdə qəlbi vətən sevgisi ilə döyünən Azərbaycan əsgəri xidmət edir. Fəxr edirəm ki, mən də Kəlbəcərdə və bu yüksəklikdə bu silahda xidmət edirəm. Bizim üçün burada heç bir çətinliyiz yoxdur. 2019-cu ildən daxili qoşunlarda xidmət edirəm. O zaman bizim bir tapışımız vardı, tez-tez təlimlər keçirdik. Təlimlərimizin əsas mövzuları torpaqlarımızın azad olunması ilə bağlıydı və 44 günlük vətən müharibəsində keçdiyimiz gərgin təlimlər öz bəhrəsini verdi. Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı 44 gün ərzində azad etdi. Və fəxr edirəm, qürur duyuram ki, daxili qoşunların hərbi qulluqçusu olaraq bu qələbədə mənim də payım var. Bu yerlərdə xidmət edən əskərlərimizi gördükdə qürur hissi keçiririk. Burada polis əməkdaşları ilə birlikdə xidmət edən daxili qoşunların hərbçilərinin əsas vəzifələri əraziyə daxil olan avtomobillərin və mülki şəxslərin icazələrini və digər sənədlərini yoxlamaqdır.
Kəlbəcər şəhərinin mühafizəsinin təşkil olunmasında polis əməkdaşlarla bir yerdə daxili qoşun əməkdaşlarda xidmət təşkil aparılır. Xidmətin təşkil aparılması zamanı döyüş tapşırılan ilkin mərhələrindən biri olan icazəsiz gələn şəxslərin və avtomobillərin dayandırılması, yoxlanılması. Biz də həmin postlardan keçərək Kəlbəcər rayonunun mərkəzinə daxil oluruq. Bu da 27 il gözü yolda qalan Kəlbəcər. Vaxtı ilə hər daşı, hər qayası düşmən əlində qalmış Kəlbəcər bugün çox xoşbəxtdir. İndi onun qoynunda öz əskəri, Azərbaycan əskəri xidmət edir. Tezliklə bu yerlərin daimi sakinləri də qayıdacaqlar və Kəlbəcər daha firavan günlərinə başlayacaq. Bizim xidmətimiz komandant postunda postları mühafizəsini təşkil etməkdir. Və mən fəxr edirəm ki, bu torpaqlarda xidmət aparım. Mən çox qurur hissi duyuram. Vətənim olan doğma Kəlbəcərdə 30 ildən sonra xidmət edirəm. Azad olunmuş torpaqlarda xidmət etmək mənim üçün çox şərəfdir. Bir zamanlar yarımçıq qalan sərhədlərimiz də artıq bütövləşib. Artıq Azərbaycan sərhədçiləri Qubadlıda, Zəngilanda, Cəbrayılda və digər işğaldan azad olunan sərhəd boyu ərazilərimizdə xidmət aparırlar. Könüllü olaraq 2-ci Qarabağ müharibəsi vaxtı Qubadlı Rasın rayonu istiqamətlərində gerin döyüşlərdə iştirak etdim və sonradan qərara gəldim ki, işğaldan azad olmuş ərazilərdə yenidən Azərbaycan Respublikasının dövlət sərhədinin mühafizə və müdafiəsini təşkil edib hərbiçi olmaq qərarına gəldim. Sərhədçi olmaq böyük bir qürur hissi verir. Həm də ki, yeri işğaldan azad olmuş torpaqlarda xidmət etmək üçün daha da şərəf və qürur hissi verir bizə. İftihar sizi duyururam ki, işğaldan azad olunmuş torpaqlarımızda vətən sərhədlərinin keşiyində dururam. Dörd günlük vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda döyüş əməliyyatlarında Dövlət Sərhəd Xidmətinin də şəxsiyyəti iştirak edir. Onlar müxtəlif ərazilərdə şəhər və kəndlərimizin azadlığı uğrunda döyüşlərə atılıblar. Bu döyüşlərdə sərhədçilərimiz də son damla qanlarına kimi düşmən üzərinə yürüyüblər. Onların sıralarında şəhid və qazilər də oldu. Şəhid olmuş döyüşçülərimiz, qardaşlarımız yadımıza düşür ki, onlarla daima bir yerdə olmuşuq. Döyüş itkisiz də olmur. Vətən azad olunmalıdır. Biz sərhədçilər üzərinə düşən vəzifəni, məsuliyyətini dərk edir. Bizim üzərimizə qoyulan tapşırıqları layiqincə yerinə yetirir. Azərbaycan Respublikasının dövlət sərhədləri etibarlı qorunur, göz bəbəyi kimi qorunacaqdır. Qısa müddət ərzində işğaldan azad olunan ərazilərdə sərhəd mühafizəsində böyük quruculuq işləri görülüb. Müvafiq sərhəd infrastrukturu yaradılıb. Texniki imkanlar artıb. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev
2020-ci il dekabr ayının 23-də və 2021-ci il oktyabr ayının 25-də Qubadlı rayonuna səfərləri zamanı Dövlət Sərhəd Xidmətinin burada yerləşən hərbi hissəsində olub. Ali Baş Komandan Qubadlıya ilk səfəri zamanı Azərbaycan bayrağını da bu hərbi hissənin ərazisində qaldırıb. Dəstənin şəxsi heyəti bugün istər sərhəd boyu zolaqdakı xidməti, istərsə də rahat məişət şəraiti üçün bütün imkanlara malikdir. Əsaslı təmir olunan xidməti binalar, əsgər yataqxanaları da şəxsi heyətin xidməti ilə yanaşı, istirahətinin yüksək səviyyədə təşkil olunmasına hesablanır. Bu ərazilərdə sərhədlərin delimitasiya və demarkasiya işləri aparılmadığına görə, buradakı xidmət yeri sərhəd zastavası yox, sərhəd döyüş məntəqəsi adlanır. Bura sərhəd olmaqla bərabər həm də səngərdir. Durduğumuz yer Qubadlı rayonu inzibati ərazisi olaraq hal-hazırda dəniz səviyyəsindən 1187 metr məsafədə yüksəklikdə, Xanagah yüksəkliyində yerləşmişik. Sərhəd döyüş məntəqəsinin əsas xidməti döyüş fəaliyyəti ondan ibarətdir ki, qarşıda olan Ermənistan Respublikasının silahlı qüvvələrinin hərbi qulluqçularının hərəkətlərini, onların texnikası ilə hərəkəti, xidmətin təşkili daima müşahidə altında saxlamaqdır. İşğaldan azad olunmuş torpaqlarımızda xidmət apardığımız üçün qürur duyuram. Bir sərhədçi olaraq fəxr hissi ilə qeyd etmək istəyirəm ki, işğaldan azad olunmuş torpaqlarımızda dövlət sərhədlərimizi etibarlı şəkildə mühafizə və müdafiə edirik. Son illər həyata keçirilən gərəkli tədbirlər nəticəsində işğaldan azad olunan ərazilərdə dislokasiya olunan sərhəd dəstələrinin də maddi-texniki bazası xeyli möhkəmləndirildi. Bütün sərhəd döyüş məntəqələri hər cür lazımi ləvazimatlarla təmin olunub və sərhədlərimizin etibarlı şəkildə qorunmasına əsaslı zəmin yaranıb. Sərhəd döyüş məntəqəsinin şəxsi heyətinin döyüş hazırlığının yüksək səviyyədə saxlanılması üçün döyüş və ictimai hazırlıq planda nəzərdə tutulmuş məşğələlər, tədbirlər həyata keçirilir. Xüsusilə vurğulamaq istəyirəm, burada sərhəd qoşunları taktikasından keçirilən məşğələlər, sərhəd pozuluyla rastlaşdıqda silahlı basqınların dəf edilməsi, atəş hazırlığından təlim atış çalışmalarının müxtəlif vəziyyətlərdə yerinə yetirilməsi, şəxsi heyətin xidmət və məişət şəraitinin yüksək səviyyədə saxlanılması üçün zəruri tədbirlər görülür. Hədəf məhv edilsin. Oldu. Günlük vətən müharibəsində Azərbaycanın tarixi qələbəsindən sonra silahlı qüvvələrimizin tərkibinə yeni bir qoşun növü, komando da daxil olub. Komando hərbi hissələri işğaldan azad olunmuş Hadrutda və Kəlbəcərdə dislokasiya olunub. Ölkə prezidenti Ali Baş Komandan İlham Əliyev
Hər iki hərbi hissəyə döyüş bayrağını şəxsən özü təqdim edib. Cənab Azərbaycan Respublikasının Prezidenti, Komanda Brigadasının komandiri Polkovnik Sanayev döyüş bayrağı almaq üçün gəldi. Cənab Azərbaycan Respublikasının Prezidenti, and içirəm ki, bu müqəddəs keşikdə bir anda olsun ondan gözümü ayırmayacağım. Babalarımızın qanı vasına ucalan bu şanlı döyüş bayrağını öz canından nəziz bilib daim yüksəkliklərdə tutacağım. Ulu Öndər Heydər Əliyin ruhunu yaşadan bu şanlı döyüş bayrağını məndən sonra sağ qala təhvil vermədən ölmək mənə haram olsun. İçdiyim bu anda sadiq qalacağımı və ehtiramı bildirmək üçün bayrağımı öpür və təhvil alıram. Bir çox yerlərdə yeni hərbi hissələr, hərbi şəhərciklər salınmışdır. Onların böyük əksəriyyəti yeni inşa edilmiş hərbi hissələrdir. Bir hissəsi isə əsaslı təmir edilmiş hərbi hissələrdir. Biz bu sahəyə çox böyük diqqət yetirirdik, çünki hərbçilərin xidmət şəraiti elə olmalıdır ki, onlar istənilən vəzifəni icra edə bilsinlər, hazırlıq üçün, məşq üçün yaxşı şərait olsun. Və ordu quruculuğu istiqamətində aparılan işlər arasında hərbi hissələrin yaradılması xüsusi yer tuturdu. Və deyə bilərəm ki, bugün Azərbaycanın bütün bölgələrində əksər hərbi hissələr bizim standartlarımıza cavab verir. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandanın hərbi hissəyə gəlməsi və hərbi hissəyə döyüş bayrağının verilməsi, yəni bu bir tarixi bir gün idi. Həqiqətən də bütün demək olar ki, bütün hərbi hissənin şəxsiyyəti üçün, yəni hərbi hissə komandirindən tutmuş bütün əskərinə qədər, yəni bu bir qürur verici bir hiss idi ki, yəni Azərbaycan Respublikası Prezidenti Cənab Ali Başkomandanımızın hərbi hissəyə gəlməsi bizim məsuliyyətimizi bir daha artırdı və biz o məsuliyyəti bir daha hiss etdik. Müzəffər Ordunun Ali Başkomandanı Cənab İlham Əliyev hərbi hissəmizin açılışında oldu. Onun diqqəti daimi bizim üzərimizdədir, bu hərbi hissə yeni yaradılmış hərbi hissənin üzərindədir və biz o diqqəti ən yüksək səviyyədə hiss edirik. Komando hərbi hissələrinin şəxsiyyət üzvlərinin əksəriyyəti 44 günlük vətən müharibəsi zamanı torpaqlarımızın işğaldan azad olunmasında iştirak edib. Hərbiçilərimiz o günləri xüsusi qürur hissi ilə xatırlayırlar. Dörd günlük vətən müharibəsində hər bir hərbi qulluqçu üçün ən vacib amillər torpaqlarımızın işğaldan azad olunması, qələbə qazanmaq idi. Və Azərbaycan ordusu Cənab Ali Başkomandanın rəhbərliyi və dəmir yumruq ətrafında birləşmiş xalqımızın dəstəyi ilə bu qələbəyə nail oldu. Bu bizim ən başlıca sevincimiz və fəxrimizdir. Bu ərazilərdə komandoların xidmət etməsi təsadüfi deyil. Heç bir əngəl tanımayan komando suda, quruda, dağda, yağışda və qarda gecə-gündüz istənilən döyüş tapşırığını uğurla icra etməyə qadirdir. Bunun üçün komandolarımız həm qardaş Türkiyədə, həm də ölkəmizdə müxtəlif təlimlər keçirlər. Pusqu, basqın, düşmən atəşi altında düşmən səngərinə sızma, alpinizm, dağlarda, meşələrdə və yaşayış məntəqələrində keçirilən təlimlər onların qalibiyyət ruhunu daha da artırır.
Komandaların döyüş qabiliyyətini daim yüksək və hazırlığı saxlamaq istəyəndən ötürü daim təlimlər keçirir. Bu təlimlərdən də biri də maneələr zorakları. 25 hatta olan maneələr zorakları, binalardan düşmə əməliyyatları, yüksəkliklərdən düşmə, tikanlı məftələr altında sürünmə və ağır maneələrdən keçmədir. Gecə gündüz biz təlimlərdə, dərslərdə günün nizam qaydasına uyğun olaraq təlimlər davam edir. Hərbi hissəsində olan idman zallarından istifadə edirik. Təlimlərimiz dağ təlimləri olur, atış təlimləri olur, günün nizam qaydasına uyğun olaraq dərslər keçirilir. Günün müxtəlif saatlarında və müxtəlif hava şəraitində komandolarımızı təlim şəhərcilərində görmək mümkündür. Ha, heç! Kəlbəcərdə yeni yaradılmış komanda qüvvələrinin hərbi hissəsi açılır. 6 ay bundan əvvəl dekabrın 24-də 1-ci komanda hərbi hissəsi azad edilmiş Adrutda istifadəyə verilmişdir. Bugün Kəlbəcərdə yeni yaradılmış komanda qüvvələrinin hərbi hissəsini açırıq. Onu göstərir ki, 2-ci Qarabağ müharibəsindən sonra ordu quruculuğu prosesi sürətlə gedir. Və komanda qüvvələri bütün digər silahlı birləşmələrlə bərabər ölkə qarşısında duran bütün vəzifələri ərazi bütövlüyü müdafiə etmək üçün və sərhədlərimizi qorumaq üçün bütün imkanlara malikdir. Bugün silahlı qüvvələrimizlə fəxr edə bilərik. Ordunun formalaşdırılmasında ən böyük təcrübə döyüş meydanında qazanılır. 44 günlük vətən müharibəsində və eləcə də post-müharibə dönəmində düşmənin silahlı təxribatlarının qarşısının alınması üçün keçirilən antiterror əməliyyatlarında nail olduğumuz uğurlu nəticələr deməyə əsas verir ki, Azərbaycan ən qüdrətli orduya malik ölkədir və onunla heç bir zaman təhdid dili ilə danışmaq olmaz.